Prezident İlham Əliyev Zərdab rayonunun Ucar Zərdab Ağcaqəbədi gəlmə Əlibəyli Allahqulub ağı avtomobil yolunun tikintisi ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncamə əsasən 4000 nəfər əhalinin yaşadığı 3 yaşayış məntəqəsini birləşdirən Ucar Zərdab Ağcaqəbədi gəlmə Əlibəyli Allahqulub ağı avtomobil yolunun tikintisi məqsədi ilə Azərbaycan Respublikasının 2020-ci il dövlət büdcəsinə dövlət əsaslı vəsait qoyuluşu üçün nəzərdə tutulan vəsaitin bölgüsündə avtomobil yollarının tikintisi və yenidən qurulması üçün göstərilmiş vəsaitin 3 onda 1 milyon manatı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə ayrılıb. Maliyyə Nazirliyi müvafiq məbləğdə maliyyələşməni təmin etməli, Nazirlər Kabineti bu sərəncamla irəli gələcək məsələləri həll etməlidir.